Axşamınız xeyir olsun, əziz kanalın izləyiciləri. Açık söz proqramının növbəti canlı bağlantısında yenə də siz əziz izləyicilərin qarşısındayıq. Əziz izləyicilər, biz bir neçə gündür, yəni 2021-ci il qədəm qoyulandan bu günə spesis ki, bizim əsas mövzumuz ötən ötən ilə baxış və 2021-ci ildə millətimizi gözləyən olaylarda millətimizi gözləyən e, belədir gələcəkdir. E, 2020-ci il tələyimizdə enişlərlə yoxuşlarla yada qaldı. Qlobal miqyasda dünya ağır bir koronavirus bəlasına düşər oldu və o bəla bu gündə davam etməkdədir. Amma Azərbaycan üçün sentyabrın 27-sində tələyimizdə fərqli bir atmosfer yarandı və bu proses 8 noyabra qədər davam etdi. Təsadüflər olsun ki 10 noyabrda cəmiyyətdə o 44 günlükdə əslində 42 43, 43 günlük yaranmış. Birlik biraz e, fərqli duruma düşdü. Fikirlər haçalandı və bu gün də o haçalanma davam edir. Şəhidlərimiz var. Şəhidlərimizin ruhu şad olsun. Və onlar e, 2020-ci ildə bizə Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Şuşa zəfərini yaşatdılar. Suqoqsu qovşan zəfərini yaşatdılar. Onların ruhu şad olsun. Yəni 2800-dən artıq şəhidimizi bu gün sevgi və e, sayğı ilə anırıq. Təbii ki, qazilərimizə can sağlığı diləyirik. Əziz izləyicilər, bu gün biz e, Azərbaycandakı son statusdan bağlılanışacağıq. Noyabrın 10-ndan sonra ölkəmizə daxil olan rus hərbiçilərinin e, statusu haqqında danışacağıq. Bu Azərbaycanın suverenlik hüquqlarını e, pozurmu? Şübhəsiz ki, bu sualın cavabını hamımız bilirik. Amma bir də siyasətçi nöqteyi-nəzərini sizə təqdim eləyəcəyik. Geri gəlmişik cəyin bu gün Julian təqvimi ilə e, yanvar ayının 3-ü böy sərkərdəmiz, e, Gəncəxanlı Cavad Xanın da şahadət günüdür. Bəlkə də bu günkü velişimizin ümumi atmosferi ilə səsləşəndir. Cavad Xan da işğalçıya qarşı həmin o e, 1804-cü ildə e, 217 il, 217 il bundan öncə olur təxminən, e, işğalçılara mübarizənin önündə olmuş bir şəxsiyyətdir. Bu gün onun da ruhu şad olsun deyirik və canlı bağlantımızda Azərbaycan Demokrat Partiyasının sədri Sərdar bəydir. Sərdal Sərdar Cəraloğlu. Sərdar bəy, hər vaxtınız xeyir olsun. Ağrıbətə xeyir. Çox təşəkkürlər Sərdar bəy. Mən istəyirdim ki, verilişimizin əvvəlində ölkənin təcrübəli siyasətçilərindən biri kimi biz də sizin fikrinizi öyrənəyim, çünki ötən il Sərdar Cəlal oğlu üçün nələrlə yada qaldı? Bu qısa tezis şəklində sonra əsas mövzuyə keçəcəyəm. Çünki bu günkü verilişimizin əsas mövzusu məhz keçən il baş verənlərin təsirləridir, keçən il baş verənlərin uzantılarıdır. Buyurun Sərdar bəy. Təbii ki, keçən il bizim üçün ən önəmdə hadisə 27-ci sentyembrdən başlayan Dağlı Qarabağın işğaldan azad edilməsi ilə bağlı və həmin e, e, prosesdə e, ərazimizin böyük bir hissəsinin işğalçılardan azad edilməsinə başa çatması ilə yadda qalıb. Mən elə gəlir ki, bu bizim ən ta yaxın tariximizin ən böyük hadisələrindən biridir. İkincisi, Azərbaycanda ilk dəfə korrupsiyaya qarşı geniş bir səfirdə mübarizə başladı və çoxlu icra bacıları, nazirlər və səröz korrupsiyaya ittihamçıları ilə işdən çıxarıldı. 3-cü ən vacibi 5-ci kolonun başı əzildi və 5-ci kolonla qarşı bir ciddi siyasi mübarizə başladı. Keçən il Azərbaycan tarixində ilk dəfə iqtidar müxalifət birliyi meydan açdı və bu birlik Dağlıq Qarabağ bəld etdiyimiz nailiyyətlərin demək olar ki əsasında dayandı. Nəhayət xarici siyasətdə Pakistan və Türkiyə ilə çox iri bir məsafə qət edildi, əməkdaşlıq sahəsində istər hərbi, istər iqtisadi, istər mənəvi, həmsağış sahəsində və biz iki böyük dünya dövlətinin dəstəyini Dağlıq Qarabağa apardığımız müharibədə hiss elədik və bizim münasibətlərimiz məhz bu hadisələrin gətirəndə yeni bir müstəviyə çıxdı. Mənə də gəlir ki, ən vacib, mühüm olan amillər bundan ibarətdir. Dördüncü digər bir mühüm yadda qalan hadisə oldu ki, ilk dəfə idi ki, Azərbaycan dövləti İndiyə qədər e, malik olmadığı beynəlxalq dəstəyi əldə edib. Yəni İsrailin Azərbaycanı dəstəkləməsi, Ukraynanın dəstəkləməsi, Gürcüstanın dəstəkləməsi, Baltikanın dəstəkləməsi, İtaliyanın dəstəkləməsi, İngiltərənın dəstəkləməsi. Yəni bu günə qədər bu qədər artdı və nə şəkildə dünyanın çox nüfuzlu dövlətləri, dünyanı idarə ediyən dövlətlərin bu şəkildə Azərbaycana dəstək verməsi olmamıb ki, biz bu dəstəyi də bu il hiss edirik. Bu da elə bilirəm ki, çox önəmli hadisələrdən biridir və biz çalışmalıyıq ki, bu istiqamətdə səylərimizi genişləndirək və Azərbaycanın beynəlxalq nüfuzunu artıraq və dünya dövlətlərlə Azərbaycan arasında əməkdaşlıq və birliyi genişləndirir. Mənə deyəcəyəm xülasə eləsək, bu dediyim məsələlər keçən ilin ən ümumdə hadisələri, çünki keçən il həddən artıq çox addı olub, amma bunlardan cəhətdə ən iri qlobal səviyyədə, bölgənin taleyinə, xalqımızın taleyinə təsir edən hallar bunlardır. Təşəkkürlər Sərdar bəy. Şübhəsiz ki, bizim mürəkkəb bu məsələni demək yəni ki, deməyirəm bir də deməli vaxtilə 90-ci illərdə Azərbaycandan çıxarılmış bir də mənfi hadisə nə oldu? 90-ci ildə Azərbaycandan çıxarılmış rus qoşunları yenidən Azərbaycana gətirildi və Azərbaycanın işğalə bir hissəsini işğal etdilər. Bəli, Sərdar Beylə söhbətimizi bu kontekstdə də davam etdirəcəyik. Bizim sizinlə səhv etmirəmsə son görüşümüz elə 9 noyabrın 11-də həmin e, bəyana sazış imzalanandan 1 gün sonra oldu. Və siz e, həmin verilişimizdə qeyd etdiniz ki, bu proses 28 aprelin davamıdır. Ötən e, təxminən üstündən 2 aya yaxın, yəni 2 ay dolmasa bir 50 gün üstündən vaxt keçib, 52, 53 gün. Bu müddətdə baş verən olaylar. Bu müddətdə istər Qarabağda, istər Azərbaycan-Rusiya münasibətlərində istərsə də biraz da Ankara, deməli bucağından baxsaq, Sərdar Cəlaoğloğlu noyabrın 1-də verdiyi proqnozda yanılmayıb ki. Əslində yanılmamış. Ağar o mən proqnozu siyasi bir mülaizələ ilə vermişdimsə, bu gün artıq hüquqi əsaslar var ki, biz Rusi qoşunlarını işğalçı qoşun adlandırırıq. Aqress za haqqında Birləşmiş Millətlər Təşkilatının qatnamasının şərtlərinə görə aqressiya aqressiya eliyən dövlətin maraqlarını müdafiə ediyən bir dövlətin aqressora məruz qalan dövlətin ərazisinə keçməsi və orada aqressorun maraqlarına uyğun addım atması həmin dövlətində aqressiya kimi qiymətləndirilməsinə əsas verir. Yəni bu gün Rusiya Azərbaycan ərazisinə gəlibdi. Azərbaycana qarşı aqressiya ilə Ermənistan müdafiə edir. Ermənistan silahlı qüvvələrini Dağlıq Qarabağa gətirir. Dağlıq Qarabağda Azərbaycan yurisdiksiyasına tabe olmayan, Azərbaycan qanunlarına tabe olmayan fəaliyyətlərlə məşğuldur. Bütün bunlar beynəlxalq hüquqa görə Rusiyanın birbaşa da aqressiya kimi dəyərləndirilməsinə əsas verir. Yəni əgər mən bundan əvvəl bir siyasi müdaxiləni, bir siyasətçi kimi demişdim ki, Rusiya aqressor, işğalçıdır Azərbaycanı işğal məqsədi ilə gəlib, amma bu gün Rusiyanın bütün addımları beynəlxalq hüquqa görə onun aqressiya aqressor olduğunu bir bilavasitə sübut edir. Yəni dediyim kimi, işğalçı Ermənistanın maraqlarını Azərbaycanda müdafiə etdiyinə görə beynəlxalq hüquqa görə Rusiyada aqressordur. Çox gözəl. Və Azərbaycan hökuməti Azərbaycan hökuməti additə edərək aqressiya haqqında qatnamanın şərtlərinə uyğun Birləşmiş Millətlər Təşkilatında Rusiyanın aqressor kimi tanınması ilə bağladdılar atmaqdır. Bizi e, hal-hazırda 300-dən üst artıq e, izləyicimiz qoşulub. Nəzərinizə çatdırıram ki, e, kanal 13 indi e, proqramdır açıqdır, amma hal-hazırda biz Baku FM-dən yayılırıq. Yəni kanal 13-də də yayılacaq bu veriliş. Yəni hər kə kanalda yayılacaq. Əziz izləyicilərimizə buradan salamlarımızı və sayğılarımızı çatdırırıq. Ə Azerbayyani Əzi bəy, Elçin bəy, e, Rəssam xanım, Fikrat bəy, hamınızı salamlayırıq. Adlarını çəkmədiyim varsa da, Usaray e, xanım, Şeyin bəy, Nərgiz xanım, sizləri salambərirəm, Əli bəy, Bayram bəy. E, Deməli, əziz izləyicilər, lütfən proqramımızı izləyənlər e, bəyənsinlər lütfən paylaşsınlar ki, bu gün burada, yəni artıq 50 gündən artıqdır ki, Azərbaycanda, yəni 1993-cü ilin may ayının 25-ində Azərbaycanı tərk etmiş rus qoşunları yenə də burdadır. Sürətdəyimiz ağır, e, deməli, təziq altındadır. Dövlətimiz ağır təziq altındadır və bizim də media olaraq əsas missiyamız, elə Sərdar Bayla ötən verilişimizdə də bu missiyanı biz e, elan etmişdik. Bu durumda dövlət və millət olaraq yenidən e, millətimizin başının üstünə alan bu qarabulları uzaqlaşdırmaqdır. Bu gün e, Hadrutda, bu gün e, işğaldan azad etdiyimiz bölgələrdə yenə də İran terrorçularının e, bizim e, əsgərlərimizi şəhid etməsi göstərdi ki, rusların oradakı missiyası gerçəkdən sülh məramlı missiyasından daha çox yəqin ki, ermənlərin yenə də maraqlarına xidmət edir. Cəllad Bərdədə, Gəncədə uşaqların körfələrinin qatil olan Artunyyanla rus qoşunlarının, yəni həmin o missiyanın rəhbəri olan Rusdan Muradovun görüşləri, onu legitimləşdirmək istəkləri nə dən izəli gəlir. Bax mən istəyirəm bu məsələyə Sərdar bəyin fikirlərini təqdim eləyəm. Yəqin ki, aşağı-yuxarı bununla bağlı fikirlərini ifadə etdilər, amma mən yenə də Rusiyanın bu missiyası ilə bağlı Sərdar bəyin fikirlərini almaq istəyirəm, çünki son günlər Bakıda da 5-ci kolonistlər daha da fəallaşıblar. Yəni bu məsələdə millət olaraq siyasi partiyalar, ictimai təşkilatlar, vətəndaş cəmiyyəti institutları, media olaraq birlikdə hərəkət edir. Buyurun Sərdar bəy. Niyə? Əvvəlum dedim ki, Qafqaz Qarabağda... fətbəy, deməli, dünənəndən Ermənistan Dağlıq Qarabağ dırnaq arasında Respublikasının Təlkəslik Komitəsi hakimiyyəti ələ alıb, ailəqəni hakimiyyətdən uzaqlaşdırıbdı. Yəni e, artıq Ayrikyan e, faktoru yoxdur. Bunu bilmək lazımdır. E, və bütün Dağlıq Qarabağın silahlı qüvvələri həmin Paqasyandır, bir səhv elənməmsə, ona tabedir. Bu da Rusiyanın yeni bir oyunudur. Çünki bizim e, bunu çıxandır. Bizim e, deməli e, narazılığımız görünür. Müəyyən məna da Rusiyanı pis vəziyyətdə saxlayıb Ayrikyanla bağlı artıq Ayrikyan arxa traq zəfəyə aparılıb, əksinə ayrılıqdan qat-qat radikal e, Azərbaycanla qarışıq müxtəlif cinayətlərdə iştirak etmiş bir hərbiçi Dağlıq Qarabağın rəhbərliyinə gətirilib. Onun verdiyi dünən bəyanatı mənə xudum. O Dağlıq Qarabağın müdafiə qoşunlarını, Dağlıq Qarabağın hücum qoşunlarını, Dağlıq Qarabağın sərd qoşunlarını yaratmaqla bağlı güya prosesə başladığını deyir. Çox maraqlıdır ki, Dağlıq Qarabağda cəmi 5-10 min nəfər erməni var, amma bunun hazırladığı ordu i 15-20 minli bir ordu hazırlayır. Və bu da onu göstərir ki, Ruslar arasında baxsan Ermənistanın hərbi qüvvələrini Dağlıq Qarabağın hərbi qüvvələri adı altında Qarabağa toxlur, toplayır və tezliklə Azərbaycanla Ermənistan arasında çox ciddi bir münaqişəni başlanğıc vermək istəyir. Zaten əgər biz Rusiyanın son vaxtlar xarici siyasətində baxsaz, görəcəyik ki, Rusiya özünün bütün sənədlərində aktiv münaqişə ocaqları yaratmaqdadır. Baxın Ukrayna ilə aktiv müharibə vəziyyətindədir. Belarusiyayla demək olar ki, çox böyük konfliktlərdədir. Azərbaycanla da artıq müharibə vəziyyəti yaradıb, öz Qazaxstanla belə bir müharibə vəziyyəti yaratmağa cəhd edilir. Çox güman ki, yaxın gələcəkdə Özbəkistan, Qırğızstan, Türmənistanla da bağlı eyni hadisələri müşahidə edəcəyik. Çox maraqlıdır digər Rüfət bəy. 4 il bundan qabaq hələ o aprel döyüşləri vaxtında Rusiya televiziyaları Orta Asiya respublikalarında da Qafqazdakı kimi müəyyən münaqişə ocaqlarını yaradılacağını deyildi və deyildi ki, bunu Amerikandlar yaradacaq. Amma biz bu gün görürük ki, Qazaxstana qarşı torpaq iddiası edən Ruslardır. Ruslar təbii ki, bu məsələdə özümüzü allatmıraq. Son 200 il ərzində, yəni Rusiya Qacarlar arasında müharibə başlayan gündən bu günə qədər bir mənalı şəkildə bu bölgədə Azərbaycan türklərini sıxışdırmaq Burda xristianlardan ibarət bir güc formalaşdırmaq mümkün qədər bizim ərazilərimizi bizdən qopardmaq bir siyasət aparır. Bilirsiniz, 1-ci müqavilədən sonra, yəni Gürcistan müqaviləsindən sonra Abxaziya Azərbaycan ərazisidir. Dağistan Azərbaycan ərazisidir. 5 bu gün Gürcistan sərhədləri daxilində 5 rayon, mahal. Ə, Demək olar ki, Azərbaycandan qoparlır və artıq ilhaq edilir. Yəni bilərsiz ki, Abxaziyada vaxtilə Qacaryan ərazisi olub, Dağistan da Qacaryan ərazisi olub. Bunları Rusiya artıq özünə kərləşdirib. İndi də Azərbaycan, Yerivan xanlığında bir Ermənistan dövləti yaradı və çalışır yenə də Azərbaycandan ərazilər qoparsın. Yəni Rusiyanın Qafqaz siyasəti burada Azərbaycan dövlətini zəiflətmək, Türk millətini sıxışdırmaq və mümkün qədər bu Qafqazda özünə xidmət edəyən bir e, plasdam yaratmaqdır ki, bu da Ermənistanın simasında bunu yaradır. Bilirsiniz, Gürcülər yerli haqqqlarından böyük dövlətçilik ənəlləri var. Onlar heç vaxt Rusiyanın əlində oyuncağa çevrilməyiblər heç vaxt. Amma Ermənlər bura gəlmə olduquna görə, dünyanın müxtəlif yerindən bura toplandığına görə, Ermənlər Rusiyanın əlində alət olmaqdan başqa bi şey yaramırlar. Öz dövlətçilikləri yox, özlərinin belə deyək də başqa xalqlara münasibəti düşmən münasibətdir. Zaten dədir. E, bu baxımdan e, Ermənistanı gücləndirmək Rusiyalar üçün olduqca əlverişlidir. Baxmayaraq Azərbaycan Rusiyayla hər cürə e, açıq deyim ki, bəzən hətta yaltaxlıq səviyyəsində münasibətlər qurur. E, Bilirsiniz, Xəzərdə Rusiya çox böyük güzəştlərə getdi. Xəzan statusu məsələsində eləcə də başqa məsələlərdə Rusiya güzəştəl getməsin bir neçə il bundan qabaq Rusiyayla 20 milyon dollarlıq müqavilə bağladı. Onun 10 milyon dollarını Putin işi çatına 10 milyardın Rus Rus dövləti ilə bağladı. Çox böyük güzəklər etməyimizə baxmayaraq, rusların qarşısında tarixi xidmətlərimiz olmağa baxmayaraq, ruslar yenə də bunun müqabilində bizə düşmən kimi baxır və mümkün gəldir bizi bu bölgədə sıxışdırmağa cəhd edir. Ona görə də Azərbaycanda OCDU 5-ci kolonki var. Onlar əslində baxsan təcridən vətənə və xalqa yox, özlərinə xəyanət edirlər. Çünki Azərbaycan tarixində sübut olunub ki, Rusiyaya xidmət edənlərin hamısı şəhidlər kimi vaxt sonradan sıradan çıxarılırdı və o adamların izi itirilib ki, Rusiyanın burdakı siyasətinin məhayəti açıq deyən bir geniş kütləyə məlum olmasın. Ona görə də o adamlar öz həyatlarını riskə qoyub bu işə məsələn biri çıxdı əc bu ərazimiz Rusiyanın ərazisidir. Bir deputat çıxıb deyir ki, Rusiya nə istəyir? Biz ona razı olmalıyıq, təki Qarabağı bizə qaytarsın. E, Qarabağ da deyəndə beləsiz, bundan dağlıq Qarabağ demirlər. Qarabağ deyəndə bunlar həmişə dağlıq Qarabağ ətrafı işğal olmuş rayonların nəzərdə tutublar. Heç vaxt dağlıq Qarabağı bunlar demirlər. Elə Qarabağ qaytarsın, yəni Zəngilanı, Qubadlını, Çax, Qəbələcər qaytarsın. Dağlıq Qarabağdan danışan yoxdur. Hətta fikir verisiz hakimiyyət rəhbərləri də Xocaldən, Xocalda, Xancənd, Danijb, sanki bu mövzu qadağan olunmuş bir mövzudur. Rus mətbuatını əgər izləsəniz, orada çox ciddi təhlillər və məqalələr var. Onlar açıq şəkildə deyir ki, Azərbaycan artıq razılaşıbdı ki, Xancənd, Xocald, Ağdərə və s. və s. ermənlərin nəzarət altında qalsın. Bir qalır bunun statusunun müəyyən edilməsi məsələsi. O rusların da bu gün əsində baxsan Orda apardıqları hərəkətləramızı sanki Azərbaycan dövlətinin razılığı ilə apar. Bu günə qədər Azərbaycan hökuməti rusların, o Putinın hazırladığı bəyanatdan kənara çıxan hərəkətləri ilə bağlı bir dəfə də olsun bəyanat verməyib. Bir dəfə də olsun ciddi addım atmayıb və Rusiyanın etiraz eləmir, nota verməyib. Bir o bəzi məsələdə kiçicik, incəncə olub, hərbi qüvvələrin işə qarışıb, amma bütünlükdə bəyanatın şərtlərinin Rusiya tərəfindən gözlə surat, sürətlə pozulması ilə bağlı Azərbaycan dövləti mövqey ortaqlar qoymayıb. Türkiyənin müşahidə missiyası isə bir iz hətta da gecə zikr və ruslar da fürsətdən istifadə edib düşlər buraya gələənə qədər mümkün gədə bu da mövqey üstünlüyü əldə edəmamız deyirlər. Təbii ki, vəziyyət olduqca ağırdır. Biz Dağlıq Qarabağı müəyyən bir hissəsini işğaldan azad, bütün Azərbaycanı işğal təhlükəsi altına saldıq ə e, açıq deyim ki İlham Əliyev bu məsələdə çünül şəkildə razılıq verir. Bu Azərbaycan xalqı bilməlidir. Hətta bu gün Türkiyə mətbuatından mən qas gəldim. Putin İlham Əliyevi hakimiyyətdən uzaqlaşdırmaq təhdidi altında Moskvaya çağırır. Yəni Moskvada danışıqlarda Əliyev Azərbaycan dövlətinin maraqlarına zidd hansısa bir sərsəkol çəkməlidir ya da Putin İlham Əliyevi hakimiyyətdən uzaqlaşdıracağı ilə bağlı təhdidlər yağdırıb bu da türk mətbuatında geniş şəkildə müzakirə olunur. Bu gün vəzifəmiz nədən ibarət olmalıdır? Əgər bu gün Rusiya İlham Əliyevi hakimiyyətdən uzaqlaşdırmaq təhdidi ilə Dağlıq Qarabağ problemini Ermənistanın xeyrinə həll edəməzsə və ya hətta ən yaxşısı, ən pisaldə isə özünə götürmək istəyirsə, Azərbaycan müxalifəti İlham Əliyevin arxasında dayanmalıdır. Yəni Rusiyanın bu planın pozulmasının bir zə yolu var. Kimsə Rusiyanın bu marağından istifadə edib hakimiyyət və azərstlə girsə, Dağlıq Qarabağın intirılması bütün növbədə onun və onun nəslinin boynunda olacaq. Ona görə də mən elə hesab edirəm ki, bu gün bütün Azərbaycan xalqı özmədə müxalifət Dağlıq Qarabağ naminə İlham Əliyevin hakimiyyəti uğrunda bu mübarizə aparmalıdır. Bir çox xalqların tarixində belə hadisələr olur. Müxalifət müəyyən bir dövrdə bir hakimiyyətin əleyhinə mübarizə aparıb, amma milli məsələdə, tələyüklü məsələlərdə məcbur olublar özlərinin hətta cəlladlarını müdafiə etəsində. Bu gün Azərbaycan bu vəziyyətə gəlib çıxıb. Rusiya İlham Əliyevə hakimiyyətindən devirmək üçün devrəcəyi ilə hədəliyib Qarqıdan gələn yanvar görüşündə Azərbaycana çox ciddi təslimçilik sənədlərini e, imza atmağı tələb eləyir. Əgər iktidar müxalifət tərəfindən də müəyyən bir təzyiqlər olacaq təqdirdə İlham Əliyevin qarşısında bir yol qalacaq, o da Rusiyanın təsirlərinə baş əymək, necə ki bundan əvvəl o bəyanatı imzaladı. Biz hamımız bircə İlaməliyov bəyanatdan bir gün qabaq bəyanat vermişdi Ördi ki, 3-cü tərəf Azərbaycanə gələcəksə onda mən Türkiyəni çağıradıyam. Təbii ki, Türkiyənin bizim yanımızda olmağı müəyyən qədər əvvəlki illərdən fakt rus yazacağına ümid verir, amma bunun arxasında qanun olmamalıq, Azərbaycan müxalifə birmənalı şəkildə Dağlıq Qarabağın müdafiəsi naminə İlham Əliyevin Rusiyanın hakimiyyətən devrilməsinə qarşı bu e, mübarizədə aktiv iştirak etmədi və mövqey ortalığa qoymadı Rəfət bəy. Bu gün bütün Azərbaycan siyasi qüvvələri mövqey ortalığa qoymalıdır ki, e, Rus, Rusiyanın vəd etdiyi hakimiyyət uğrunda mübarizə ya Qarabağın, Dağlıq Qarabağın Azərbaycanın suveren ərazilərinə qaytarılması uğrunda mübarizə. Mən elə gəlir ki, namuslu, qeyrətli, vətənpərvər olan adamlar Bu gün birinci növbədə Dağlıq Qarabağın itirilməsinin qarşısını almaq üçün Azərbaycan hökuməti ilə yenidən bir yerdə olmalıyıq. Milli birliyimizi daha da gücləndirməliyik və çalışmalıyıq ki, ruslar Qarabağı bizdən qoparmasın. Təşəkkürlər Sərdarbay. Təbii ki, mübahisiyə və müzakirəyə açıq e, mövqe edir və izləyicilərimizdən də bununla bağlı suallar daxil olmaqdadır. E, mən çox istəyərdim ki, izleyicilərin də fikirlərini də təqdim etmək etməzdən əvvəl bir də izleyicilərimizin nəzərinə çatdırım ki, proqramımız canlı sizə təqdim olunur. Lütfən, hal-hazırda bizi 1300-ə yaxın canlı izləyən var. Lütfən, verilişimimizi izləyənlər də bəyənsinlər ki, daha geniş auditoriyaya hörmətli Sərdar bəyin fikirlərini təqdim edək. İzleyicilərimizdən Rasim bəy e, deyir ki, "Martda Sərdar bəy, martda müharibə ola bilərmi?" və başqa dostlarımız da deyir bizim sualımızı səsləndirə bilərsiz. Və əlbəttə bizim kanalımız e, açıqdır və e, fikir federalizmi ilə hər kəsin fikirlərini təbii ki içərisində e, təhqir elementi olmayan və təbii ki dövlətçiliyimizi, millət e, millətimizi hədəf almayan suallar olmasın. E, bir suallardan biri budur, martda müharibə başlayə bilər. Yəni əslində Sərdar və Mart söfratı niyə ortalığa çıxdı? Niyə bundan da qabaq bətsbatı var? Onu izləyəmiz ki, yanvarda müharibə görə olacaq. Bəzi beşindən yanvarda müharibə olacaq, bəzi mətbuatda belə məlumat Martda olacaq. Ermənilər deməli sosial şəbəkədə belə bir bəyanat veriblər ki, əgər yaza qədər Dağlıq Qarabağ Ermənistan'a verilməsə və yaxud da müstəqil olmasa, və yaxud da Rusiya birləşdirilməsə, biz yazda Dağlıq Qarabağ'ı tərk edib gedəcəyik. Rusların da Dağlıq Qarabağda qalmasının yeganə şərti Qarabağ Ermənilərinin Qarabağda qalmasıdır. Bu gün Rusiyanın Ermənistandan deməli Qarabağ qaçğından ona görəcəyi qətərdir ki, özünün burada olması üçün bir əsas olsun. Bu da Rusiyanı düşündürməyə məcbur edəcək. Ya Dağlıq Qarabağ məsələsində radikal addım atsın, ya da ermənilər yazda ölkəni Qarabağı tək etmələri ilə bağlı açıq bir mövqe ortalığa qoyublar. Yəni ermənilər yaza qədər bu məsələlərin həll edilməsini istəyirlər. Bu da onu göstərir ki, əgər belə bir yaz söhbəti ona görə meydanə çıxma söhbəti Yəqin marta qədər Dağlıq Qarabağla bağlı Ermənistan-Rusiya müəyyən bir ciddi addımlar atacağı təqdirdə müharibənin də başlanması qaçılmazdır. Sərdar bəy, izləyicilərimizin müəyyən reaksiyaları var. Sizin e, hakimiyyətin konkret desək prezidentin ətrafında birləşmə ilə bağlı qeyd edirlər ki, e, bu məsələdə İlham Əliyev, mən ümumiləşdirici sual verirəm. Yəni biraz da e, sualın nəzərdəllər yönünü ə sizin cavab verəcəyiniz istiqamətə yönləndirirəm. Mən də İlham Əliyev bu missiyanı daşıya bilərmi? Yəni İlham Əliyevin Rusiya ilə münasibətlərində kəskin mövqe tutacağına yəqin ki, icraçılarımız inanmır. Bax bu məsələdə yəni e, baxın, yenə də Mən elə baxın 2 gün bundan qabaq Bəli, 2 gün bundan qabaq İlham Əliyev deməli ola ki, baş verənlərlə bağlı mövqe belə ifadə eləmirdi. Sanki İlham Əliyev yox idi. Elə televizorlarda müharibət dövrünün lentələri fırladılırdı, amma rus qoşunları ora gələndən bu tərəfə İlaməliyevin ölkədə baş verən hadisələrdə mövqeyi yoxdur. Dünə bilirsiz, əsirlərlə və akarla görüşəndən sonra İlaməliyev çıxış elədi, dedi ki, əsirlər qaytarılmayacaq. Bu əsirlərin qaytarılmaması bilirsizmi nə deməkdir? Bu sadəcə olaraq tutaq ki Azərbaycana qarşı edib, bunda terroris edib burda ona təcazələndirəcə və yox. Əsirlərin qaytarılmaması Ermənistanda vəziyyətin eskalasiya olması demək. Çünki Ermənistanda övladlarını itirmiş valideynlər gecə-gündüz küçələrdədir. Və ümid edildik ki, əsirlər qaytarılacaq və Paşyan da demişdi ki, biz bu istiqamətdə məayn addım atacağıq. Əsirlərin qaytarılmaması bəyanatı Ermənistanda çox ciddi içsabitliyin pozulmasına gətirib çıxaracaq. Və bunu da birisi Hüdusi Akar bu bəyanatı birinci verdi ki, siz bu əsirləri qaytarmamalısınız. Bu əsirlər əsir deyillər, bunlar terroristdir. Deməli biz artıq görürük ki, İlaməliyev Türkiyə rəsmilərinin mövqeyini nəzərə alır, onlarla məsləhət dəşir. Mən bu kontekstdə deyirəm ki, Türkiyə ciddi şəkildə İlaməliyevin yanında olacağı təqdirdə Pakistan kifayət qədər İlaməliyə dəstək verəcək təqdirdə İlaməliyev mütləq Rusiyanın qabağında dura biləcək. Baxın, burada İlham mənim də dediyim budur ki, İlham Əliyev 5-ci kolon ölkəyə belə təqdim edici. Bu ö, dövlətin bütün siyasəti İlham Əliyev tək biri nəy-nə vaq edəcək, hər şey İlham Əliyevdən asılıdır. Bunu deməklə əksinə baxsan İlham Əliyevi təhlilirlər, komandadan da ayrılırlar, xalqdan da ayrılırlar, siyasi müxalifətdən də ayrılırlar, parlamentdən də ayrılırlar və bütün ölkənin məsuliyyətini qoyurlar İlham Əliyevin üzərinə. Və belə olanda təbii ki, İlham Əliyev bu məsuliyyətin öhdəsindən gələ bilməyəcək. Biz də deyirik ki, ölkənin taleyini yalnız İlham Əliyev həll edə bilmir. Azərbaycan konstitusiyasına görə parlament var. Ölkədə baş verən hadisələrin məsuliyyəti parlament daşımalıdır. Konstitusiya Məhkəməsi var. Bu günə qədər ağzını açıb bir kəlmə olsun bu ölkə ətrafında məsələn Rus qoşunundan bura gətirilməsi Azərbaycan konstitusiyasının ziddidir. Hələ bu günə qədər Konstitusiya Məhkəməsi Rus qoşununun bura gəlməsindən hüquqi qiymət verməyib. Parlament siyasi qiymət vermir Rus qoşununun bura gəlməsi ilə bağlı. O cümlədən Azərbaycan müxalifətini də bundan sonraki prosesdən kənardan saxlamaq cəhdləri var. Bilirsiniz, son vaxtlar əvvəllərdən fərqli olaraq iktidar müxalifət arasında debatlar yoxdur. Bu Rusqoşun gəlməsi ilə bağlı müzakirələr aparmır. Belə bir şərhdə Təmir Cəlil Məliyev dözə bilməyəcək və istəyəndən təslimçilik aktına qo bəzə. Məs mən buna görə deyirəm ki, bu gün Azərbaycan müxalifəti bir tərəfdən İlham Əliyevə dəstək verməklə, digə tərəfdən Azərbaycan, Azərbaycan yalnız İlham Əliyevin sözünə bağlı deyil, mövqeyisə ortalığa qoymalıdır və siyasi müxalifətin, demokratik iqtisaimiyyətin, ölkənin digər hakimiyyət orqanlarının mövqelərinin də eyni zamanda prezidentin mövqeyi ilə vacib olduğunu vurğulamalıdır. Bu günə qədər bu söhbət yoxdur. Sanki ölkədə bir hakimiyyət var. O da prezident hakimiyyətidir. O hakimiyyətdə də bir nəfər, və o da İlham Əliyevdir. Hə. Qardaşım, bu ölkədə konstitusiyadan parlament var. Bu gün Dağlıq Qarabağda baş verən hadisələrlə bağlı məs prezident yox, parlamentin səlahiyyətli məsələlər var ki, parlament bununla müzakirə qərar verməlidir. Bir çox məsələlər hə. yalnız konstitusiya məhkəməsinə aiddir. Bir çox məsələlər isə ictimaiyyətə, bizə aiddir, ictimaiyyətin təmsilçilərinə. Bu baxımdan mən İlham Əliyevin müdafiə edək deyəndə həm də onu nəzərdə tuturam ki, Bu gün Qarabağın taleyinin məsuliyyətini bölüşdürərək həm də məsələn Azərbaycan müxalifəti tutaq ki, xalq ayağa qaldırmalıdır. Bir nəfər kimi niyə biz bu gün milyonlarla küçəyə çıxıb öz torpaqlarımızı ə, rus işğalçılarının ölkədən çıxmasını istəmirik? Qərdarb mümkündürmü indi küçəyə çıxmaq? İndi ona görə çıxmaq mümkün deyicəm. İqtidar buna razı deyil, onda da toquşma olacaq. Toquşma isə Rusiyanın xeyrinə işləyəcək, Ermənistanın xeyrinə. Biz deyirik ki, iqtidarı müxalifət həmrəy olmalıdır. İqtidar öz işini görməli, müxalifətin də öz işini görməsindən imkan verilməlidir ki, bu bizim küçəyə çıxmağımız iqtidar-müxalifət mübahisəsinə gətirib çıxartmasın. Mən bu qədər aydın izah edirəm fikrimi ki, yəni hakimiyyətlə ruslara qarşı razılaşdırılmış mübahisə aparılmalıdır. Yoxsa hey. biz ruslara qarşı hey. mübahisə aparaq, hakimə də aparmasın hey, və içəridə toquşaq. Bu bizim məğlubiyyətimizin səbəbidir artıq. Əsrəndə e, 14 iyulda xalqın küçələrə çıxması hakimiyyətin özünə də bir kart blank vermişdi və mən düşünürəm ki 27 sentyabrda o xalqın küçələrə çıxıb o Əhmədlidən e, Milli Məclisin qarşısına qədər yürüüş etməsi hakimiyyətin əlini açdı, Qarabağ savaşında hücum etməkdən ötrü. Bu da e, yenə də necə... Rus qoşunundan çıxarılması ilə bağlı eyni bir hadisə ehtiyacımız var. Şərsif. O... Amma izləyicilərimizin e, müəyyən təbəqiləri var. Yəni e, sizin parlamentlə bağlı dediklərinizə hər halda mən səsləndirməyə borc bilirəm ki, qeyd edirlər ki, Sərdar bəy bu parlamentdir ya gələcək parlamentdir. Çünki bu parlament deyirlər saxta yolla seçilir və bu parlament təbiidir. Bu parlament saxta seçilərsə Bu parlament təbiəti saxta yadan seçilir. Bu parlament amma passiv legitimliyə gətimləşib. Yəni biz parlament seçkilərindən sonra ayağa qalq bu parlamenti fəshetməmişiz, o şeylərdən sözü olmasın. Yəni istəviyə göndərməmişiz. Siyasi nöqteyi nəzərdən bu parlament artıq passiv legitimliyyə gəldəyindir. Ona görə də ölkənin taleyində bu parlament iştirak etməlidir. Necə ki vaxtilə Azərbaycan Ali Şurası tutaq ki, Azərbaycan o istiqlal dövründə e, fəaliyyət göstərirdi. Eləcə də bu gün bu parlamentlər şəkləniriz, bəli. Bəli. Bəli, məcburdur bu parlament ki, Azərbaycan dövlətinin maraqlarını müdafiə eləsin və bu məsələdə mövqey ortaq olsun. Təbii ki, burada Rusiya çoxlu agentlə şəbəcə xalqın təzyiqi olacağı təqdirdə o agentlər açıq şəkildə Azərbaycan dövlətinin xalqın əleyhinə çıxış edə bilməyəcəklər. Müəyyən orada sağlam insanlar da var ki, məsələn Vahid Əhmədov kimi, nə bilim Sabir Rüstəmxan kimi ən azından bunlar Azərbaycan dövlətinin, xalqın və maraqlarının müdafiə edən adamlardır. Bu cəfəni genişləndirməli və xalq da küçədə təzyiq edəcəy təqdirdə Azərbaycan parlamentində bucaq xalqın iradəsinə uyğun bizə lazım olan qərarları qəbul edəcək. Baxın, burada nə xalqı kənara qoymaq lazımdır, bu çox ciddi bir səhvdir. Nə hakimiyyət orqanlarını hər hansı bir kənara qoymaq olmaz. Hamı əlini daşın altına salmalıdır. Bu bir ağır yükdür. Rusiyanın Azərbaycandan çıxarılması vaxtıyla 90-cı ildə baş verən çıxarılmadan daha ağır bir məsələdir. O vaxtı SSR dağılırdı. Ruslar özləri qoşunlarını geri çəkməyə başlamışdılar. Bu gün isə əksinə e, deməli Rusiya yenidən əsərini e, bərpa etmə istiqamətində geriyə bir addımdır. Burada bizim e, aç, açıq deyim ki, optimiz olmağımızın əsas şərtlərindən biri odur ki, Türkiyə bizim yanımızdadır və Türkiyə bizim təsəvvür eləmizdən çox Azərbaycan-Rusiya münasibətlərində e, təsir imkanlarına malikdir. E, mən elə gəlir ki, Artıq növbəti dəfə əgər Dağlıq Qarabağda müzakirə olacaqsa, tərəflər Rusiya ilə Türkiyə, Azərbaycan, Türkiyə, Rusiya, Ermənistan olacaqdır. Buna görə də bu məsələni mütləq nəzərə almalıyıq. Əgər İran da burada Ermənilərin tərəfindən çıxış edəcəksə, Pakistan da bizim tərəfimizdən çıxış edəcək. Yəni faktiki olaraq bu müzakirənin bu cür iri güclərin iştirakı səviyyəsindən gəlib çıxmayacağı ümidindeyim. Burada həqiqət müharibəsi gedir, burada diplomatik müharibə gedir, informasiya müharibə gedir. Diqqətlə baxsaq, Rusiyanın özündə də bəzi adamlar Azərbaycanın haqlı maraqlarını müdafiə edirlər. Rusiyanın burada işğalçı olduğunu birinci elə bilisiz. Şevçonka deyib, sonra Kuznetsov deyib, Rusiyanın siyasi liderləri rus qoşunlarının burada işğalçı mahiyyət daşıdığını deyirlər. Bu özü çox yeni bir gəlişmədir. Çünki Rusiyada da başa düşürlər ki, bu Azərbaycan xalqına qarşı belə uzun millət düşmənçiliyin heç bir mənası yoxdur. Bu gün Rusiya bütün dünya tərəfindən təcrid olunub, bilirsiniz. Yeganə Rusiyanın ümidi Türkiyə ilə əməkdaşlıqdır. Yəni Türkiyə Rusiya qarşısında olan blokadanı qırır. Rusiyanın dövlət kimi çökməsinin qarşısında amma bunun müqabilində əgər ruslar bizə qarşı düşmənçilik edəcəksə, onda rus Türkiyədə o cəfiyə qoşulmalıdır və bununla da demək olar ki, Rusiya məhv olub getməlidir. Bilirsiniz, birinci Dağlıq Qarabağ məsələsi SR-nin dağılmasına gətirib çıxartdı. İndiki Dağlıq Qarabağda rusların ermənilərlənin oyunu əgər ağılları başlarına gəlməsə, respublikanın dağılmasına səbəb olacaq. Niyə? Bunu da izləyə bilərsiz. Bilirsiz, bu yaxınlarda Rusiyanın bəzi adamları Qazaxstanın şimal bölgələrinə ərazi iddiası qaldırdılar. Özə yeah, yeah. aydın məsələdir ki, Putin də bunu başqa bir şey, şəkildə ifadə eləmişdi. Yəni bir neçə il bundan qabaq artıq Rusiya mətbuatında var idi ki, Orta Asiyada konfliktlər meydana gələcək. Bu o deməkdir ki, biz konfliktlər yaradacağıq. Və Çeçenistanın prezidenti Qadiru açıq şəkildə dedi ki, əlinizi Qazaxstandan çəkin, Qazaxstan bizim vətənimizdir. Əgər Qazaxstana qarşı hər hansı bir insident olacaqsa, çeçenlər Qazaxstan tərəfinə vuruşacaqlar. Bu özü artıq Rusiyada bu məsələnin nə qədər bu cür məsələlərin Rusiyanın əleyhinə olduğunu meydana çıxardan farklıdır. Hətta dünən e, Estoniyanın parlamentinin sədri açıq şəkildə Rusiyadan ərazi iddiası qaldırıb. 1920-ci ildə o Bəzi ərazilər var ki, bu gün Rusiyanın ərazisindədir. 20 il müqaviləsinə görə Estoniya verilməli idi. Bu gün Estonlar o məsələni dövlət səviyyəsində qaldırır, bizim ərazimizi qaytarın. Biz Estoniya kiçik bir respublikadır. Estoniya e, bu cür bir məsələni e, elə-belə qaldıra bilməz. Çünki Rusiyanın qabağında belə və Ruslan da çox qorxaqcasına bir cavab veriblər ona. Amma burada nə baş verir? Niyə görə Estoniya bu məsələni qaldırır və Rusiya burada çox çəkincə cavab veribdi? Çünki NATO qoşunları Estoniya-nın ərazisindədir. Yəni artıq NATO ordudadır, Estoniya NATO-nun adından öz torpaqlarının məsələsini qaldırır. Yəni Rusiyanın vəziyyəti olduqca təhlükəlidir. NATO Belarusiyan sərhədlərindədir, NATO Ukrayna-nın içindədir, NATO Privaltikadadır və Türkiyədə NATO-nun bilirsiz Nə ən vacib tərəfdaşlarından biridir. Xüsusən o 4500 lit Naton Tsevik alayının rəhbərliyi artıq keçib bir illiyə böyündən keçib Türkiyənin əlinə. Həmin alay da Ukrayna sərhədinə yığıltdır. Yəni beləliklə əgər Rusiya Dağlıq Qarabağ məsələsində öz ailəyini salacaqsa və burada Azərbaycan xalqının Marağbıxancəndini, Xocalını, Xocalının Azərbaycandan qoparmağa cəhd edəcəksə Rusiya Estoniya'dan başlamış, Qazaxstana qədər böyük bir müharibə halqəsi ilə üzəcəcək və bu müharibə ən vacibi də e, Rusiyanın öz daxilində başlayacaq. Seçinlər bu məsələyə qoşulacaq, Dağistanlar qoşulacaq, Başqırdlar qoşulacaq, Tatarlar qoşulacaq, çünki artıq Rusiyanın öz daxilində olan İslam və türk xalqları kifayət qədər siyasi ləşiklər, məsələn mən baxıram bizim bu çıxışlarımızın altından nə qədər Tata, Baş qəd Dağistanlı, Çerkaz və ya, İnquş və həm də Çeçen təqdir edici fikirlər yazırlar. Rusiyan əleyhinə, bizim lehimizə, Ermənistan əleyhinə. O cümlədən Orta Asiyadan Qazaqlar, Özbəklər, məsələn bu Dağlıq Qarabağdakı mübarizəmizlə bağlı demək olar ki, Uyğurstandan belə müsbət rəy yazan, alqışlayan, təbrik edən insanlar vardı. Yəni o ö, ərazilərdə də artıq çox ciddi bir oyanış var. Yəni Rusiya bizə qarşı əvvəlki illərdəki kimi düşmənçilik hərəkəti edəcəy təqdirdə həm öz içindən özünə qarşı böyük bir e, müqavimətə rast gələcək, həm də indiyə qədər görünməmiş bir müqavimətə rast gələcək ki, mənə elə gəlir ki, Rusiyanın indiki iqtisadi şəraitdə bu müqaviməti qırmaq gücünə malik deyil. Biz sadəcə olaraq nə təklif edirik? Rusiya xoşçulluqla bizim ölkəmizi tərk etsin. Zaten bizim ruslarla nə etnik, nə dini, nə mədəni, nə tarix əlaqələrimiz yoxdur. Biz bir müsəlman xalqıq, biz bir türk xalqıyıq və ruslar 200 il ərzində böyük bir müddətdir, 200 il ərzində bizim xalqımıza qarşı e, beynəxah hüququn bütün bətlər üzrə cinayətlər törədib. Və bu cinayətlərin biri kifayət eləyir ki, Rusiya Beynəlxalq Məhkəmədə Azərbaycana milliyyətlə təzimət ödəsin. Biz bundan sonra Rusiya ilə yalnız qarşılıqlı faydalı əməkdaşlıq çərçivəsində müəyyən işlə görə bilərik. Yox, Rusiya evvelkilər ki, məsələn Azərbaycana o Lavrovun dediyi kimi koloniya kimi baxırsa, Ermənistanı bizim üstümüzə çıxartmaq istəyirsə, biz mütləq Rusiya ilə lazım gəlsə müharibə də etməliyik. Bunun başqa yolu yoxdur. Sərdar bəy təşəkkür edirəm. Əziz izleyicilər, nəzərinizə çatdırıram ki, proqramımızın canlı bağlantısında qonağımız e, Azərbaycan Demokratik Partiyasının sədri Sərdar Cəfəoğludur və canlı bağlantımız davam edir. Lütfən, lütfən biz hal-hazırda 1600-dən artıq canlı izləyən var, amma e, bəyənənlərin sayı ondan 3 dəfə azdır. Lütfən, e, izləyənlər bəyənsinlər, çünki hər halda biz Sərdar bəyin də o çıxışlarından yola çıxara demək istəyirəm ki, e, bizi bu gün ə əgər 5-ci kolonla bağlı mövqe bildirirsə, işğalçı ilə bağlı mövqe bildirirsə, bir xalq olaraq bunu bildirməliyik. İzləyicilərin fikirlərini görürəm, amma o qədər çox sualları var ki, mən hamısını soruşmaq yəqin ki, verilişimizə sığmayacaq, amma mən ümumiləşdirib bu fikri sizə çatdırmaq istəyirəm ki, bütün keçmiş Sovetlər məkanı, yəqin bir az Orta Asiyada bu problemlər olacaq, baxmayaraq ki ə Qazaxstana özünə belə Rusiya son günlər ərazi iddiası rəisi sürdü. Bağıqları siz qeyd etdiniz. Mən Moldovanı da əlavə edirəm. Xanım Saidonun seçilməsindən sonra rus qoşunlarının Moldovadan çıxarılması məsələsi gündəmə gəlir. Gürcüstan bəllidir mövqeyi, Ukraynanın mövqeyi bəllidir. Bircə qalırıq biz, yəni Azərbaycan olaraq niyə bütün Sovetlər keçmiş passovət məkanında olan ölkələr Kremldən uzaqlaşma yolunu tutanda Birdən Azərbaycan 27 il sonra yenidən rus qoşunlarını gətirdi. Bu azmış kimi bir də Bakının mərkəzində rus bayraqları ilə e, yürüüş keçirilməsinə, o avtomobillər ki, o rus bayraqları ilə bəzədilmişdi, dırnaq içində avtomobillərin də hansısa icra hakimiyyətlərinə məxsus olması üzə çıxdı. Yəni oranın işçilərinə məxsus olması üzə çıxdı. Xalq da haqlı olaraq etiraz edir ki, bax bu 5-ci e, kolon nədir deyə sual verənlər də var. Yəqin ki, Sərdar bəy ona da cavab verəcək. Çünki 5-ci kolon təkcə Rusiya ilə məhdudlaşmır. Sadəcə 200 ildə Azərbaycanla qarşı ən aqressiv olan o Rusiya olub. Burada İranı da Tehranı da istisna etmirik. Onunla bağlı da sualım olacaq sizə. Amma söhbət bundan gedir. Niyə keçmiş pasvet ölkələrində Kremlindən uzaqlaşma baş verdiyi halda Azərbaycanda rus qoşunlarını bir də gətirirlər? Bir də hakimiyyətin istəyi ilə Azərbaycanda Rusiyaya rusofillər, nəbətən 5-ci kolon təmsilçiləri Rusiyaya yönəlik müsbət mesajlar olan rus bayraqları ilə yürüş keçirirlər. Bakı bu halara buna etiraz edir. Rusiya və hətta Ermənistan da daxil olmaqla həm Ukraynada, həm Belarusiyada, həm Gürcüstanda, həm Moldaviyada, həm də Ermənistanda ölkələrin demokratikləşməsinə Avropa ölkələri çox böyük dəstər verdilər. Amma Azərbaycanda iqtisadi maraqlar ön plana çıxdığına görə transnatsional layihələr, məsələn, geosiyasi məsələlər Azərbaycanda hakimiyyət dəyişməli arxa plana keçdi. Təbii ki, biz indi bizim gördüyümüz adamların hamısı sovet hökuməti təzə dağılandan sonra olan adamlar. Heç bir dərcli parlamentin tərkibi 80 faizi 20 ildir dəyişilməyib. Eyni bir adam 4 dəfədir deputat, yəni 20 ildir biz müstəqillik, müstəqilliyin birinci gündən bu günə qədər bu adam divindən mandat gətirdi. Jinosk də dedi ki, parlamentin tərkibini biz müəyyən edirik. Hər il, hər dəfə Azərbaycanda seçki olanda Azərbaycan vətəndaşları bəlkə də bunun fərqində deyil, amma biz bir siyasi parti liderləri kimi, siyasətçi kimi bunu həmişə qeyd eləmişik. Parlament seçkilərindən qabaq, prezident seçkilərindən qabaq mütləq Rusiyadan çox yüksək rütbəli emissarlar gəlirdi Azərbaycanə, müəyyən danışıqlar aparıldı. O danışıqlardan sonra seçkilər keçirildi və seçkilər total şəkildə saxtalaşdırıldı və seçkilərin də nəticəsi birinci Rusiya beynəlxalq hüquqa uyğun, qanunvericiliyə uyğun, konsuliyaya uyğun kimi dəyərləndirilib, tanıyırdı və dərhalda həmin dövlət orqanları passivləşdirilməyə başlayırdı. Yəni Rusiya Qərbin burada demokratikləşmədə, hakimiyyət dəyişməsində maraqlı olmadığına görə, Rusiyanın da iqtisadi layihələrdə bir maraq olmadığını görürəm, çünki özünün kifayət qədər qazı, nefti var idi. Azərbaycan neftin qazından bir o qədər də Avropaya verilməsində Rusiyan bir ciddi şey yox idi, marağı yox idi. Ölkənin siyasi həyatını Rusiya cilovladı, iqtisadi həyatı isə o Qarabağın vaxtındakı bir məsələ var idi, təsərrüfat müstəqilliyi. Təsərrüfat müstəqilliyinə razı oldu Azərbaycan, amma siyasi müstəqilliyinə yox. Başqa respublikalarda isə baş verən hadisələr göstərdik, orada daha çox siyasi müstəqillik istiqamətinə dəstək verildi. Məsələn, narıncin inqilab Gürcüstanda, Ukraynadakı tutaqçı inqilab, eləcə də Yuqoslav şeydə Belarusiyada son seçkilər, eləcə də Moldaviyanın qərb tərəfindən səddişədə dəstəklənməsi və yoxsa privat qərresbi ucalarına qəb dəstəkləməsəydi, bu gün onda bizdən də bərbad bir vəziyyətdə olacaqdı axı. Yəni bunun səbəbidir ki, Azərbaycan da demokratikləşməyə, siyasi inşafa qəb dəstək vermədi. Qərbin burada yeganə maraq özlərinə etiraf elədik kimi ixradi maraqlardır. Onda orada bir boşluq yarandı siyasi istiqamət məsələsində. Rusiyada Azərbaycanın soyuq hökumətlə qama agentura şəbəkəsinin gücündən istifadə edib siyasi istiqamətini Kremlə doğru istiqamətləndirə bildi. Yeganə bunun səbəbi budur. Baxın, 2005-ci ildə Azərbaycanda bilirsiniz, Azadlıq bloku var idi. Biz Gürcüstandakı Narınci inqilabın təsiri altında Azərbaycan da bir narınci inqilab həyata keçirmək istəyirdi. Yəni parlamentə bir 30-40 nəfər salıb orada fraksiya yaradım. Ölkənin siyasi həyatını dəyişdirmək istəyirdi. O vaxtı e, çox totsal şəkildə saxtalaşdılar, öldü, həbslər oldu və s. və s. cəmi 5-6 nəfər müxalifət getdi. Bununla bağlı Amerika Konqresdə bir dinləmə olmuşdu. Eldar Namazov şəxsən həmin dinləmədə iştirak eləmişdi. O deyirdi ki, orada sual verdilər. E, deməli Amerika'nın keşfiyə orqanlarının rəhbərinə ki, əgər Gürcüstandakı kimi e, Azərbaycan da dəstək verilsəydi, orada da Gürcüstandakı kimi narıncı inqilab olacaydımı? Onlar demişdirlər ki, 100%. Və sual vermişdilər, "Məsə niyə dəstək verməndi?" Və bu sualın cavabını orada verməmişdilər. Çünki bunun cavabını biz verə bilərik ki, Amerika ona görə Azərbaycanda narıncı inqilabə dəstək vermədi ki, Amerikanı burada ancaq net qaz Xəzərin karbohidrogenləri maraqlandırırdı. Siyasi rejimin mahiyyəti yoxdur. Bizim Kreml yönlü uzun illər siyasi tapmasız yeganə səbəbi budur. Bunu xalqımız da bilməlidir. İndindi, indi, üz istəyirəm, indindi. Indi. Bundan qədər Türkiyədə yox idi. İndindi Türkiyəyə Azərbaycana siyasi dəstək vermə, Azərbaycanınki siyasi proseslərə təsir etmək. Məsələn, 5-ci kanonun neytrallaşdırılması, ordudakı casusların həbs edilməsi, kənəllaşdırılması, prezident aparatındakı casusların ifşa edilməsi, parlamentdəki casusların ifşa edilməsi istiqamətində Türkiyə çox ciddi şəkildə işlər aparır və Azərbaycan hökuməti bu istiqamətdə iş aparır. Bayaq qeyd elədim, keçən il bəs 5-ci kolon nümayəndələrinin xüsusən iri fiqurların neytrallaşdırılması da məhz Türkiyənin bu məsələdə aktiv şəkildə Azərbaycana dəstək verməsi ilə bağlıdır. Əgər bu dəstək 15 il, 20 il bundan qabaq verilsəydi, Azərbaycan artıq Qərb'in ən bu bölgədə ən yaxın müttəfiqlərindən biri, inşaf etməyə cəmlənmiş, təhlükəsizliyi kifayət qədər təminat altında olan bir respublika olacaqdı. Çox gözəl əziz izləyicilər, proqramımız davam eləyir. Ə, e, lütfən e, proqramımızı izləyənlər bəyənsinlər canlı proqramımıza. Ə, e, Ləvənd bəy, sizin sualınız Ləvənd bəy sual soruşur, ısrarla sual verir. Mən öz sualımı soruşacaq idi əslində. Deyir ki, e, prezidentin ətrafında birləşək deyilsiz. E, o bilmirdi ki, gecə saat 3-də qalxıb özbaşına qol çəkəndə başımıza bu gələcək. Biz də belə bir şey. Rüfət müəllim, mən başa düşdüm. Mən bunu demişəm bir də demək istəyirəm. İlham Əliyev ondan bir gün qabaq televiziyoda bəyanat verdi ki, əgər üçüncü bir dövlət Azərbaycana gələcəksə, mən Türkiyəni çağıraram. Yaddınızdadır o bəyanat. Bəli, bəli. Onun Bəl -bəl. axıramı Bəl -bəl. o gecə saat 03:00-də siz dediniz saat 02:00-də başa. Çünki niyə? Artıq rus qoşunları günorta gəlmişdi Qarabağ'a. O 3-də imzalanan bəyanat faktdan sonraçı postfaktum idi. Yəni artıq rus qoşunu gəlib doldurmuşdu ora. Azərbaycanı çox ciddi hədə verirdi. Məsələn, həmin günü bilirsiniz, Xırdalandan raket hücumu oldu. Həmin günü Xəzərdəki Rusiyanın hərbi dəniz donanması Bakının yaxınlığına gəldi 2 kilometrə qədər. Həmin günü Bakının özündə də digər Rusiyanın burdakı qüvvələri kifayət qədər fəaliyyət verdilər. Həmin vəziyyətdə şəxsən mən də olsaydım Rus qoşunlarının gəlməsinə etiraz eləyə bilməzdin çünki zaten gəlmişdilər və digər tərəfdən də bütün Azərbaycanı qeyri-qanuni rus qoşununa daxil olması ilə bağlı işlər aparılırdı. Yəni yəni söhbət ilhaqdır. Bu ilhaqdır. Bu ilhaqdır. Bu ilhaqdır. i̇lhaqdır. Burada mi? ilhaq yox, işğaldır. İlhaq eləməsi o. ilhaq o deməyətdi ki, sonra da bu işğal edilmiş əraziləri özünə götürsün. Bu işğaldır. İlhan Əliyev böyük bir xidməti olub. Gecə saatı düşdü, o bəyanata imza atmaqda. Əgər o bəyanata imza atmasaydı belə Rusda gələcəydi, amma rusların çıxarılmasında Azərbaycan söz hüququnda malik olmayacaqdı. Deməli, o bəyanata imza atma bəyanatın bir maddəsi var axı ki, tərəflərdən biri istədiyi təqdirdə Rusya gedəcək burdan. Deməli, Azərbaycan tam az... öncədən, altı öncədən etiraz etdi. Azərbaycan itirazı tərəfi ən azı bu hüququ əldə elədi ki, rus qoşunlarının burdan çıxarılması üçün hüquq əldə elədi. Bu bir. İkincisi, o bəyanat olmasaydı düş qoşunlarının ən azı müşahidəçi missiyası adı altında Azərbaycana gəlməsi mümkün olmayacaqdı. Son 1000 ildə iki nəfərdir ki, türk qoşunları Azərbaycanda, Qafqazda dislokasiya olunub, hərbi bazaları var və bu bazalar inşa edilir. Bu iki məsələyə görə İlham Əliyevin həmin bəyanata imza atmasını üç məsələyə görə mən tamamilə düzgün hesab edirəm. 1. Azərbaycana Bakıdan hətta hücum eləyəcəydilər. Bunu biz Bilirsiz, bizim xalqımız çox şeyi bilmir. Nə məsəl mən o dəfə 1.7-yə gəl küçədən keçidim. Cəmaət bayramı idi. Məni ağlamaq tutmuşdu ki, bu xalq bilmir ki, nə qədər başına ağı bir iş gəlib. Həmin gecə ki, Bakının küçələrində addım atmaq mümkün deyildi. Ruslar artıq Qarabağda, Dağlıq Qarabağda özlərin istəkamlarının qurdu da, taxların gətmişlə, toplanan gətmişlə, cəmaatı da başı burda ninaya qarışmışdı. Sevinidiz. Siz o sözü Noyabrın 11-də mənə dediniz. Yadınıza gəlir də. Kim mən ağlayırdım yolda gedə-gedə ağlayırdım ki, bu xal bilmirəm ki, başına nə oyun gəlibdi. Yəni burda bir-birimizi ixtidam etməyə yer bəlkə olanda öküz-öküzdən görürsüz. Baxın, bir qədər Qələbə olanda hamımız bir yerdəyik. Bir qədər məğlubiyyət hamı düşüb. Bəs bizim bu da rolumuz hamı düşüb İlhamın üstünə. Bizim də rolumuz yoxdur. Bu nə deməkdir? Bu dövlət belə İlhamın şəxsən İlhamındır. Qarabağ şəxsən İlhamın bir əmlakıdır ki, biz bu məsələni hə İlham verdi, İlham malı, İlan belə gəldi, İlan. Qardaşım bu dövlətçiliyə sığmayan bir şuurdur. Həmin gecə İlam Əliyev o bəyanata imza atması Türkiyənin razılığışmış bir şəkildə atıbdı. Orda bir neçə Azərbaycanın xeyrinə ən azı müddanın salınmasına nail olubdu və bəyanatda da açıq şəkildə ondan da sonra verdiyi bəyanatda e, Türkiyənin bu məsələdə iştirakını şək kimi qoyubdu. Bu bizim bu şərtdə əldə edə biləcəyimiz ən böyük nailiyyətdir, bunu bilərsiz. Rüfət bəy, siz özünüz də Türkiyənin Azərbaycanla gəlib baza yaratması, Azərbaycanda mövcudluğu nə deməkdir? Biz Dağlıq Qarabağı ola bilər 1 illik, 2 illikdir, necə ki 30 ildir bütün Qarabağ itirmişdik, indi azad eləmişik. Ola bilər bir 2 il də gözləyək. Amma Türk qoşuna burada olacaq təqdirdə bu bizim üçün böyük bir təhlükə deyil. Türk qoşunaq olmayacaq təqdirdə bütün Azərbaycan üçün Rusiya bir təhdid idi, təhlükədir. Tərdar bəy, niyə gecikir? Türk qoşu e, Hülüsü Akar da gəlmişdi. Onun bəyanatlarından birində də bu idi ki, biz Azərbaycanını, qardaşlarımızı müdafiə etmək vəzifəmizi davam etdirəcəyik, yerinə yetirəcəyik. Bu proses niyə gecikir? Azərbaycan xalqının, millətimizin birliyinə zəmanətidir. Müasir dünya siz dediyiniz kimi deyil. Məsələn, məsələn Rusiyanın ki, girir, Türkiyə Rusiyanın Dağlıq Qarabağdakı planını pozmaq üçün Dağlıq Qarabağa cavab verməlidir. Türkiyə nəyindədir? Getdi Ukrayna ilə hərbi ittifaq bağladı və Ukrayna qoşunlarını başlada təlim keçməyə. Türkiyə nə elədi? Burada Rusda Qarabağla oynadı, getdi Qazaxstanla hərbi strateji müqavilə imzaladı və Qazaq qoşunlarını hazırlamağa başladı. Yəni Türkiyə siz düşündüyünüz kimi, biləsən siyasəti biz belə başa düşürük. Bax burada problem var, gəlməlidir bura. Fikir veris Türkiyə çox sövqanlıqla, qətiyyən sanki Qarabağa Rus gəlməyib, orada Ruslar nə oynayır, heç Erdoğan da bir o qədər vecinə almadı, amma Ukrayna ilə elə nəhəng hərbi əlaqələr qurdu ki, bu gün Rusiya Qarabağı tarix qədər belə Türkiyəyə verməyə hazırdır ki, Ukrayna məsələsində də dəstəyini çəksin. Fikimcadır nə deməz deyirəm. Bəli, bəli. Eləcə də Suriyada, Suriyada Türkiyənin idlibdə Rusiyanın bütün planlarını pozubdu. Eləcə də Liviyada. Yəni Dağlıq Qarabağ məsələsini yalnız Qafqaz çərçivəsində görmək Türkiyənin xarici siyasətində Çox yanlış bir yanaşmadır. Çox yanlış yanaşmadır. Rusiya ilə Türkiyə 4-5 yerdə üz-üzədir. Bunun biri Qarabağdır. Qarabağ cəfəsində tutaq ki, əlverişsizdir Türkiyə, amma Ukrayna dəlverişlidir. Də Ukrayna açıq şəkildə Rusiyanın əleyhinədir və Türkiyə ilə orada hər cürə və siz əgər rus mətbuatını izləsəsəz, ruslar həddən artıq narahatdılar Türklərin Deməli Ukrayna qoşularını hazırlamasında. Nəfər yani. var? Rusları türklər diz söydürsün də, Ukraynalılar dəç söyüdürsün. Vacibdir biz diz söydürək. Oyunun mahiyyəti budur. Və buna göre də qətiyən burada narahat olmak lazım de Türkiyə niyə gəy gəlir? Əvvəla Türkiyənin burada hərbi bazası var. Samolyotları da buradadır... O paradə gətirilən əsgərlərin heç bir nəfər də qayıtmayıb şeyə Türkiyə. Ondan qabaq burda 10 min nəfərdən ibarət təlim keçirdilər. O təlimdə 2 min nəfər də qayıtmadı. Onlar da burdadır. Eləcə də müharibə başlayanda Naxtəxana bütün bir ordu yeridir. Yəni faktiki olaraq Türkiyənin bu gün Azərbaycanında 10 mindən artıq, bəlkə də daha çox həm dəniz donanması, həm ə, hava qüvvələri, həm quru qoşunları var və s. Axırıncı dəfə Azərbaycana gələn hərbi nümayəndə heyətinin tərkibinə fikir versəz bilərsiniz ki, Azərbaycanla bağlı Türkiyənin hərbi doktrinasının nədən ibarətdir. Bura gəlmişdi Hülüs Akar, bura gəlmişdi Yaşarpaşa hansı ki, onların geniş tapının da biz deyə bilərik qərargahının rəisi, Türk ordusunun qərargahının rəisi və Türkiyənin bütün növ qoşunlarının rəhbərləri, generallar. Bu evet. cürə bir nümayəndəyə də hələ indiyə qədər Türkiyə tarixində heç bir ölkəyə səfər olmur biləsiniz. Yəni həm Qaragoyun rəisi gedir, həm müdafiə naziri gedir, həm hava qoş Bəli. Xəfəsiz yana e, hər bir aparatda da prezident səviyyəsində təmsil olurlar. Əhməd Rüfət bəy. İndi Rüfət bəy, bu nümayəndəyərin gəlişini biz gələ siyasi izah edəyik. Bu bir mesajdır. Yəni bu səviyyədə adamlar elə gəzməyə gəlmişdilər. Deməli o qədər mühüm hərbi işlər Azərbaycanda görülür ki və görüləcək ki Türkiyənin bütün ali hərbi rəhbərliyi burdadır. Fikrimcə nə demək istəyirəm? Fikrini fikrinin istiqamətini. İndi bəzi məsələlər, məsələlər var ki, o məsələləri Demək olmaz. Məsələn, mən keçən dəfə dedim, istəyirəm hörmətli televiziya tamaşaçılarına bir də deyim. Dövlətlər arasında iki cürə diplomatik müqavilələr var. Onların birində gizli müqavilələr deyirlər. Bunlar 30 il, 40 ildən sonra açılır. Heç kəs bilmir ki, bu müqavilənin mahiyyəti nə deməkdir. Bir də açıqgör müqavilələr var. Açıqgör müqavilələr hamının gözünün qabağındadır. Məsələn, bu Putinin hazırladığı bəyanat kimi. Bu gün Türkiyə ilə Pakistan və Türkiyənin Azərbaycan arasında bir çox gizli müqavilələr imzalanır. O müqavilələrin şərtlərini biz bilmirik. Amma o müqavilələr Azərbaycanın dövlət müstəqilliyini, ərazi bütövlüyünü, xalqımızın təhlükəsini təmin etmək üçün lazım olan bütün zəruri addımların atılmasına əsas verir. Ona görə də təbii ki biz e, o bir söz var idi, biri deyici Allah saxlayar insanın malını, biri deyici mən inəyimi buraxım sölə gecə vaxtı indi Allah saxlayacaq onu deyə yaxşı olar ki, inəyi muxa bağlayırsan, Allahı da əvəl eləyəsən. İndi də biz hmm. o Dağlıq Qarabağı yalnız Türkiyə, Pakistanın ümidinə buraxmamalıyıq. Xalq olaraq ərazilər bizimdir, bizim bizim, bizim haqqımız o bu torpaq. Biz bu məsələdə mövqey ortalığa qoymalıyıq. Təbii ki, tam arxanın olmalıyıq ki, bizim qardaşlarımız bizim yanımızdadır və Rusiya övləki kimi Azərbaycana qarşı istədiyini eləyə bilməyəcək. Rusiyanın bax artıq bilirsiniz, bu gün, dünən Amerika Senatı Rusiya qarşı sanksiyaları deməli şey elədi, təsdiq elədi. O sanksiya nədir? Bax Rüşfət bəy, Türk axınının işə salınmasında iştirak edəcək istənindən şirkət Amerika tərəfindən sanksiya tətbiq olunacaq. Bir də ikinci şimal axını, hansı ki bunun da ən böyük e, deməli bu şirkətin ən bu axının ən böyük şeylərindən, paşıqlərindən biri bu gün imtina elədi ki, biz artıq O hətta bir qəpəy üçün pul qoymayacın və çəkilir oradan. Bu da deməkdir ki, Rusiyanın ikinci şimal xətti işlənməyəcək. Bu da Rus iqtisadiyyatının çökməsi deməkdir. Yəni Amerikanın bu gün verdiyi o sanksiya Rusiyanı bir daha quyunun dibinə salır. Yəni Türkiyə tə mənfi təsir göstərmərmi? Qətiyan, Türkiyə mənfi təsir göstərmir, çünki Türkiyə zaten Türk axınının əvvəlcə e, ki o sifariş vermişdi nə alacaq? Onu artıq Azərbaycandan qaz almaqla kompensasiya edib və 49% ha, enerji Doğru. ehtiyacını Azərbaycan. Yəni Türkiyə üçün o axının heç bir mənası yoxdur. Əslində İğ olaylarında biz bu barədə e, gördük. Yəni Türkiyənin e, Rusiyadan e, enerji alışındakı yaranan məsələlərdə İğ olayında Səhrədov sərhədinə baş verən olaylarda təsirsiz değildi. Bəli, mən sizə bir şey deyim, de, Rəfat bəy. Türkiyə hər hansı bir addım atacaq təqdirdə baş verəcək zərərləri qabaqdan həll etmədən addım atmır. Məsələn, bir addım atacaq, bu bu işlər olacaq. O əvvəlcədən, məsələn, Amerika sanksiya tətbiq edəcək, Avropa sanksiya tətbiq edəcək, NATO sanksiya edəcək. Onları əvvəlcədən müəyyənləşdirir ki, o o şey ziyandan necərdən qaldı amma ondan sonra o addımadır. Ona görə də türk siyasəti olduqca uzaq görən, ardıcıl, prinsipal bir siyasətdir və mən elə gəlir ki, bu gün dünyada Türkiyənin də bu səviyyədə böyük sürətlə qabağa çəkməsinin əsas səbəblərindən biri Türkiyənin e, demək olar ki, dünyada misli görünməmiş bir ustallığı ilə siyasi xəbərmasıdır. Ə, Sərdar bəy, çox təşəkkürlər. Ə, çox çoxlu sualları var. Mən amma təbii ki, hamısını sizə çatdıra bilmirəm. Ə, Üzeyir Abdullayev İranda ki hərəkətlər nə ilə əlaqəlidir? Mən bu sualı Üzeyir bəy icazənizlə belə bu günlə əlaqələndirmək istəyirəm. Ə, nəzərinizə çatdırıram ki, verilişimimiz canlı sizə təqdim olunur və hal-hazırda verilişimizi 2300-ə qədər izləyici izləyir və 920-dən artıq bəyənmə var. Lütfən, bəyənməyənlər də bəyənsin ki, ə e, verilişimizin sonlarına təxminən 10 dəqiqəmiz qalır. Amma mən iki sualla Sərdar bəyə müraciət edirəm. Sərdar bəy, bu il yanvar ayının 3-ü düz 1 il öncə deməli İranın qüç e, qüvvələrinin komandanı e, Qasım Süleymanının da Bağdad yaxınlığında öldürülməsinin il dönümüdür. Mən niyə görə bu e, məsələyə işarə edirəm? Qasım Süleymanının öldürülməsi Azərbaycanda da İranın 5-ci kolonunun nə qədər aktiv olması reallığını ortaya çıxartdı. Çünki bayaqdan izləyicilərimiz hey 5-ci kolon nədir, 5-ci kolonla bağlı İran faktorunda deyillər. Şübhəsiz ki, biz 5-ci kolon deyəndə bu gün əsas Rusiyanın amillərini, burdakı Rusiya faktorunu nəzərdə tuturuq və o Rusiya bağlı. Çünki Azərbaycanla Rusiyanın təsir imkanları bu gün daha çoxdur. Təbii ki, mənfi təsir imkanları və bunda İranı da istisna etmirik. Mən istəyərdim ki, elə veriləşimizin bu yerində əziz izləyicilərin nəzərinə çatdırım ki, İran 44 günlük savaş və ona qədər olan dörəmdə də özünü aşkarca göstərdi. Azərbaycanla e, bağlı o vaxtilə Əkbər Gəncəxi, xatəminin siyasi ideoloqu olan Əkbər Gəncəxin məşhur bir sözü olmuşdu ki, İranın şimalında Azərbaycan adlı bir qarış torpağın varlığı belə bizim təhlükəsizliyimizi hədələyir. İran e, e, öz e, siyasətinə bağlı qaldı. Yəni Azərbaycan əlehinə siyasətə bağlı qaldı və bu gündə o proses davam edir. Bu gün sosial şəbəkələrdə Andronic Mkrtchyan, Erməni cəlladının adına Tehran'da küçənin qoyulduğu xəbəri də yayılıb. Sütcə e, bu 5-ci kolon e, məsələsi, digər tərəfdən İran faktoru. Bu məsələlərdən e, 2021-ci ildə bizim müqabiləmiz, bizim qarşılaşmamız hansı səviyyədə olacaq? Bunun müqabilində biz millət olaraq nə etməliyik. Mən istəyərdim, bir neçə kəlmə də bu vaxtda sizin fikrinizdə. Əvvəla deyim ki, Rusiya ilə müqayisədə İranın demək ki, bizdə 5-ci kolon kimi bir koloniy yoxdur. Çünki biz 200 ildir Rusiyanın nəzarəti altında. Bəzi nəsillər var ki, Rusiya çəkifət orqanına babası da, dədəsi də, özü də elə nəsillikcə o Rus çeksləridir deyəndə, belə deyək, rus çeksləridir. Şampionlarda rusun maraqlanan müdafiələr, məsələn, Musabayov nəsləri, Qaraev nəsləri, Kim nəsləri, nəsləri. Amma İran biz bilirsiniz, bizim əlaqələrimiz yüz illik kəsilib. Təzə-təzə İranın Azərbayda maraqlarının belə müdafiə ilə müəyyən təbəqələr meydana gəlir. Amma bu təbəqələr də siyasi təbəqələr deyil. Bu məsələn birinci tərəfi, ikinci tərəfi İran bir şeyi aydın şəkildə başa düşməlidir ki, Bəli, şimalı Azərbaycanın mövcudluğu İran üçün təhdiddir, amma bu məsələdə nə qədər Azərbaycan mövqeyə tutacaqsa, bir o qədər özünün parçalanma riski artacaq. Bu gün bilmirəm izləyib sizləriniz bir neçə gündür Tehran, Təbrizdə, İranın şəhərlərində Azərbaycanı müdafiə edən aksiyalar keçirilir. Bəli. Bu İran bilirsiniz də, bəlkə də Yaxın Şərq ölkələri içərisində qısa müddət ərzində bir neçə inqilab yaşayan bir ölkədir. Şah Təxan inqilabını yaşayıb, ondan sonra Müsəddiq inqilabını yaşayıb, ondan sonra bu Xameni inqilabı. Ondan qabaq Pişəvəri, ondan qabaq Pişəvəri. B Bəli, Pişəvəri. Yəni bu İran ən çox dünyada bəlkə də inqilab olan ölkələrdən biri İran'dır. Bu baxımdan özdə maraqlıdır ki, İran'da 30 ildən bir inqilab olur, 30-40 ildən sonra bir inqilab olur. Növbəti indi 79-cu ildən bir 30 il keçibdi. Növbəti inqilabı hazırlayır İran. Və əgər İran rəhbərliyi bütün özünün o belə də strateji maraqlarına uyğun olmamasına baxmayaraq Azərbaycanı birmənalıqla müdafiə eləməyəcə, cə? mütləq İran özü parçalanacaq. Bunu İran da tam aydın şəkildə başa düşürməli. Çünki İran azərbaycanlıları artıq həmənki əvvəldəki qardaş Azərbaycan buna deyil partiya da cadı güvəl aktiv fəaliyyət görür. Biz ki malla Azərbaycanlılar olaraq bu misal qədər aqil aqil şeyləməyə verdiyi dəstəyin yarısı gedir. Cənubi Azərbaycana versədi çox çox xalmışdı. Səs ki, səsdə problem yarandı. Qardaş Rəbbim, bilmirəm, mənim səsimi eşidirsiz yox? Hə. Ana rəhbərləri də qulaqların açın. Bunu yaxşı eşitmədilər. Onların Ermənistan'a verdigi dəstəyin yarısını yəni Azərbaycan cənub Bəli. Səsdə problem yarandı. Bəli, indi eşidirəm. Mən indi eşidirəm. Buyurun, buyurun, davam edin. Davam hə, edin. Yəni mən deyirəm ki, İranı, İranın deyim, Ermənistan'a verdiyi dəstəyin yarısını Türkiyə və yaxud Azərbaycan və yaxud da Pakistan Cənub Azərbaycanlılara versəydi, çoxdan Cənub Azərbaycan İran tərkibindən ayrılıb Şimal Azərbaycanla birləşmişdi. Bunu bilməli dilə ki, nə qədər təhlükəli bir oyun oynayırlar. Bəli. Hə, hə. Sərdar bəy, verilişimizin son sualı ilə sizə müraciət edirəm. E, yəni əslində çox pozitiv e, Nejriyəllər, mesajlar səsləndirdiz. Həm Rusiyada baş verəcək təbəddülatlar, əslində Rusiya üçün kataklizm sayıla bilər, həm də İran üçün. Bu bizim üçün əbədi və əzəli qonşularımız, amma həmçinin Azərbaycanın ərazi bütövlüyünü, Azərbaycan xalqının maraqlarını hədəf almış qonşularımızın yaxın gələcəkdə yaşaya biləcəkləri problemlərdən, o problemlərdən təbii ki, onların hədəfində olan Azərbaycan da yararlanə bilər. Amma Azərbaycan olaraq Bizim tariximiz kimi 2021-ci ildə nə olacaq? Ötən ilin noyabr ayının 10-nda e, bizə qəbul etdirilmiş o tarixi özümüz dəyişə bilə biləcəyikmi? Əvvəllər o onun də... noyabrda onu, onu bizim xalqımıza, dövlətimizə heç bir şey qəbul etdirilməyib. O bəyanat beynəlxalq hüquq əhmiyyətli bir sənəd deyil, hüquqi qüvvəsi yoxdur, milli məclis tərəfindən ratifikasiya olunmayıb. Azərbaycan xalqı tərəfindən qəbul edilmir. Bu Rusiyanın özbaşına gəlib Qarabağ-a girməsidir və necə girib o cür çıxıb gedəcəkdir. Sadəcə burada səbirli olmaq lazımdır, çalışmaq lazımdır ki, Rusiya daxilimizdə çaxnaşma yaradıb özünü orada qalması üçün zəmin hazırlamasın. Azərbaycan ordusu əvvəllərindən daha ciddi şəkildə döyüş qabiliyyətini yüksəltməlidir. Dağlıq Qarabağ ətrafında Azərbaycanın hərbi mövcudluğu gücləndirilməlidir. Türkiyə Pakistanla hərbi münasibətləri yeni müstəviyyə çıxarmalıdır və bu zaman Azərbaycan Rusiyanın təhdid etdiyi digər respublikalarla qardaşlıq münasibətlərini daha da gücləndirməlidir. Söhbət Ukrayna ilə, Özbəkistanla, Gürcüstanla münasibətdən gedir. Baxın, Moldaviyanın prezidentinin birinci səfəri bu gün elan elədilər, Ukrayna olacaq. Bu özü bir mesajdır. Çünki Rusiya həm Moldaviyanın, həm də Ukraynanın düşmənidir. İlam Əliyev Mosqaya getməmişdən qabaq ən azı Ukrayna səfərlərisə çox yaxşı olar. Çünki Ukrayna Azərbaycanı özünə strateji müttəfiq seçib və bu müharibədə Ukraynanın bizə verdiyi dəstək elə Türkiyənin verdiyi dəstəyə qədər az qala əhəmiyyət kəsb elir, bilərsiz. Və Ukraynanın arxasında Avropanın hansı gücləri dayanırsa, həmin qüvvələr Ukraynanın vasitəsilə bizim də arxamızdadır. Bunu da bilmək lazımdır. Ona görə də mən elə hesab elirəm ki, biz Keçmiş Sovet respublikaları Rusiyanın təzyiqinə məruz qalan keçmiş Sovet respublikaları bir ittifaq yaratmalıdır. Düzdür, quan var, amma bunu biraz genişləndirməli. Qazaxıstan bura daxil olmalıdır, Azərbaycan, Gürcüstan, Belarusiya, Ukrayna, Moldaviya, lazım gələrsə digər Estoniya və digər respublika bura daxil olmalıdır və biz rus işq imperyalizminin yenidən bərpasına qarşı növbəti bir millət azadlıq hərəkətini ortalığa qoymalıyıq. Çox təşəkkürlər Sərdar bəy. Çox suallarımız qaldı. Yəqin ki, yaxın vaxtlarda etiraz etmək sizə yenidən sizi bu efirdə görmək istəyirik. Əslində kanal üçün əsas hesabın hesabında, əsas kanalda sizi görmək istəyərdik. Amma bu kanalda da kifayət qədər izləndi verilişimiz. Sizə təşəkkür edirik. Əziz izləyicilərimizə bizə sual verən, mövqe bildirən və bizi bəyənən, bəyənməyən bütün izləyicilərimizə təşəkkür edirik və sonda yenə əziz izləyicilərimizdən xahiş edirik ki, canlı proqramımızı əgər bəyəndilərsə bəyən işarəsi qoysunlar çünki hər bəyən işarəsi beləşin daha çox yayılmasına e, səbəb olur çünki biz alternativ fikri təqdim edirik və e, Azərbaycanın daxili televiziyalarında olmayan fikirləri təəssüf ki ona görə e, əsas alternativ fikri məs müstəqil kanallardan o cümlədən bizdən ala bilərsiniz. Belə işimizin sonunda çatdıq proqramımızın qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlalov oldu dedi. Cəlalov idi. Cəlalovlu idi. Sağ olun, sağolla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Amin. Sağ olun. Amin.